Hamınızı salamlayıram. Bugün mən palçıq turşunu nətər hazırlayıram. Onu sizinlə bölüşmək istəyirəm. Palçıq turşumuz gavaldan olacaqdır. Məndə burada 4 növ gavalı var. Bunların hamısı gavalı sayılır. Bunu tanıyırsınız. Buna burada vengerka deyirlər. Hamısını da yumuşam. Baxın, bu baxmayaraq ki qırmızıdır. Bu başqa sortdur. Bu qırmızılar bunlardan qat-qat turşdur. Bunlar çox şirindir. Və belə bir növü var cavalının. Qarışıq eləyirəm. Axırda turşa şirin alınır. Demək ki, cavalları yumuşam və bura bir armudu stəkan su tökürəm. Qoyuram qazın üstünə. Ta ki, xaşıl olana kimi pişsin. Baxın, vam odda ağzı qapalı vəziyyətdə 5-10 dəqiqə pişirdik, artıq nə qədər su veribdir. Bəzi hətta əzilibdir. Şimdi qalıb digərləri də pişməyə. Gözləyirik, hamısı pişsin. Baxın, artıq qapağını çıxardırıq. Kəfini yığacağıq. Və suyu çəkiləndə kimi qaynadacağıq. O zamana kimi də bütün gavallılar əziləcəkdir. Suyu çəkiləndə kimi. Bütün kəfini yığacağıq. Və cavallar əzilənə kimi pişirəcəyik. Deməli, cavalları bu vəziyyətə gətirdik. Hamısı əzilibdir. İndi soyusun, sonra aş üzərindən keçirdəcəyik bunları. Baxın, hamısı əzi-əzi olubdur. Xanımlar, artıq yetərincə soyudu. İndi aş üzərindən süzəcəyik. Qabığı və tumu aş üzərində qalmalıdır. Qalan hər şey, məti, suyu axmalıdır, hətta ki qazını. Baxın beləcə nə. Aş üzərindən süzürük. Deməli, xanımlar, artıq turşumuz hazırdır. Baxın, mən bu dərəcədə qaynatdım. Qatılığını deyirəm yani. Siz istəsəniz biraz daha qatı eləyə bilərsiniz. Buradan rəngi, əslində rəngi bardovu kimidir. Aha. İndi mən bunu isti-isti yığacam bankalara. Baxın, artıq gavalı turşumuz hazırdır. O qədər gavaldan məndə bu qədər çıxdı turşu. Bir bütün banka, bir də yarısı. Deməli, biz bunu balıq yeməklərində işlədirik, ləvəngilərdə işlədirik, toyuq zad qızardan da üstünə sürtməyə işlədirik. Belə, buyurun sizlər də hazırlayın. Düşünürəm ki, video gərəyiniz olar. Bizimlə qalın, hələlik.